Fransa prezidenti Emmanuel Macron Ermənistanın baş naziri Nikol Paşinyanla Ermənistan və Azərbaycan sərhəddində artan gərginliyi müzakirə edib və bütün fikir ayrılıqlarını yalnız diplomatiya yolu ilə həll etməyə çağırıb. İTV xəbər verir ki, bu barədə Fransız press agentliyi Yelisey sarayına istinad edə məlumat verib. Söhbətin Azərbaycan-Ermənistan sərhəddində və Qarabağ yaxınlığında hərbi resursların toplanması ilə bağlı həyəcanlı xəbərlər kontekstində getdiyi qeyd edilir. Macron Qarabağla bağlı vəziyyətin və sərhəddəki durumun diplomatik vasitələrlə həll sadiqliyini təsdiqləyib